آقای نظفی، عالی آقای نظفی. آقای نظفی بایرام مبارک. تو خوش دربسن، خوشو بش برنامه سنا. مخلصم. من ده اکران قرشونده الاشم بütün تماشاسلار سلاملیرام. Sizlər salamlayıram. Səhnə arxasında bütün zəhmət çəkən əzizlərimizi salamlayıram. Minnətdaram dəvətiniz üçün. İradətiniz var. Ən başda olmaqdan Qurban bayramını bütün xalqımıza təbrik edirəm. İradətin var. Ay Nəcəfi, çox xoş gəlibsən. Minnətdaram. Xoş bəş bərnaməsinə. Bu təranəni, bu gözəl mahnını, bu gözəl sinifi bizə mərifi elə kimlər sənə köməkçi olublar? Başda olmaqdan gözəl nərməndimiz Ağay Elyar Səid. Və necə deyirlər, burada səs götürməkdə Ağay Azərtaş və Zəncanda Ağay İqbali. Tarda da Behruz İskəndəri, cənabları gözəl Ərmağana gətirdilər. Çox gözəl, məmnunam. Bu yoldaşlara da salam ərz edirəm. Ağay Nəcəfi Aslanduzdan gəliblər, Muğam məntəqəsində Aslanduzdan.